Bəli, TikTok çox məşhurdur. Dünyada ən çox istifadə olunan sosial media platformalarından biridir və milyonlarla insan hər gün videolar izləyir və paylaşır. Həmçinin TikTokda məşhur olmaq üçün qısa və maraqlı videolar, davamlı paylaşım və özünə məxsus mövzu vacibdir. Bir video çox izlənilərsə, hesabın izləyiciləri də sürətlə arta bilər. TikTokda milyonlarla izləyiciyə çatmaq mümkündür, amma bunun üçün zəhmət və davamlılıq lazımdır. Bəli, Enes Batur kimi çox məşhur olmaq mümkündür, amma heç kim müəyyən edə bilməz ki, nə vaxt və nə qədər məşhur olacaqsan. Ən yaxşı yol. Özünə məxsus video mövzusu seç. Davamlı paylaş, videoların ilk saniyələrini maraqlı et. Başqalarını təqlid etməkdənsə, öz üslubunu yarat. TikTok, YouTube və Instagramda eyni mövzunu uyğun formada paylaş. Əsas məqsəd bir gecədə məşhur olmaq yox. Bəli, TikTokda yenə də məşhur olmaq mümkündür. TikTok hələ də böyük platformadır və yaxşı, maraqlı videolar geniş